Ümumiyyətlə, insanlar öz yaxınlarından zərbə görəndə insan o bayaq dediyimiz kimi şoka düşər, şokun şokuna düşür. O yaxınlar Həzrəti Peyğəmbər əleyhissalam buyurur ki, həyatda dostu olmayan insan bədbəxtdir. O dost ana da ola bilər, o dost ata da ola bilər, həyat yoldaşı, qardaşı, iş yoldaşı, bacısı, qardaşı da ola bilir. İndi baxır kimin həyatda kim özünə o vəzifəsindən, analıq vəzifəsindən başqa dost seçir. Məsələn, qızlar əksər həmişə həm ana və ala olurlar, həm də dost olurlar bu mövzuda. Ümumiyyətlə, yalan elə bir şeydir ki, əslində yalan çıxış yoludur. Bəzi insanlar yalanla özünə çıxış yolu seçirlər, amma yalanın da tərzi var. Biz fəlsəfi tərəfə qayıtsaq, Allah insanın fitrətində yalan danışmaq qoymasa, insan yalan danışa bilməz. Və niyə biz yalan danışa bilirik? Biz onun üçün yalan danışa bilirik ki, məsələn, bir insanı dar ağacından asırlar, sən onu bir yalan danışmaqdan xilas edə bilərsən. Bir insanın ailəsi dağılır. Ailəsi dağılmağa bir yalanla onun ailəsinin dağılmaması üçün bir yalan danışır. Amma başqa mövzuda yalan danışmaq biraz qeyri-etikdir. İndi hamınıza